Salam, dəyərli Hüseyin TV izləyiciləri, hər birinizi salamlayıram sizinlə. Mən siyasi blogger Orxan Ağayevdir. Keçmiş MT-nin rəisi Eldar Mahmudov və onun oğlu Anar Mahmudovun Patandartda 4 hektar əraziləri var. Və bu 4 hektarın içində villalar, havuzlar, tenis meydançası var. Bilirsiniz ki, Eldar Mahmudovun İngiltərədə də evləri aşkarlanıb, biznes aşkarlanıb. Və bu Eldar Mahmudov bu pulları necə yığıb? Təbii ki, icra başçılarını şantaj eləməklə, nazirləri şantaj eləməklə, eləcə də ölkə başının, eləcə də onun həyat yoldaşının intim videolarını əldə etməklə hədələyir. Bu günləri Eldar Mahmudov Kürdəxanada həbs yatmaq əvəzinə həmən bu villalarda oturur və eləcə də istirahət eləyir. Onun bağ qonşusu isə bugünkü MT-nin rəisi Əli Nağıyevdir. Əcaba, siz sual olunur, necə oldu ki, quru maaşla bu cür mülklərə sahib oldunuz? Bu cür dəbdəbəli həyat yaşadınız? Bunun bəlkə hesabatınızı verəsiniz xalqa ki, siz bu pulları necə mənimsəmişsiniz və harda əldə etmişsiniz? Təbii ki, nə qədər ki İlham Əliyev, Mehriban Əliyeva hakimiyyətdədir, siz bunu xalqa hesabatını verməyəcəksiniz. Ona görə ki, siz xalqı saymırsınız. Siz sonradan görənlərdənsiniz və İlham Əliyev də sizin krişanızdır. Bugünləri sizə krişalığı məhz bunlar eləyir. Ona görə də xalqın axır damla qanına kimi sormaqda davam edirsiniz. Amma sizin burnunuzdan piltə-piltə bu xalq hər şeyi tökəcək.